Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün haberleri təqdim edir. Geranboy rayonunda sel ciddi fəsadlar törədib. Güclü yağış Geranboy rayonunda dağ kəndlərində, o cümlədən aşağı Ağzakənd və yuxarı Ağzakənd qəsəbələrində çaylarda suyun səviyyəsini yüksəldi. Sel suları 20-yə yaxın fərdi yaşayış evinə, 20-yə yaxın mal qaraya, 10-a yaxın iaşə obyektlərinə ziyan vurub. Bir neçə avtomobil aparıb. Bundan əlavə sel suları evlərə dolub.